İranın Azərbaycandakı səfirinin diplomatik missiyası başa çatıb. APA xəbər verir ki, bu barədə İran xarici işlər nazirliyindəki məlumatlı mənbə İRNA-ya bildirib. Mənim verdiyim məlumata görə İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvinin diplomatik missiyası başa çatıb. Bildirilib ki, mövcud razılaşmalar çərçivəsində İranın yeni səfiri Azərbaycana göndəriləcək. Mənbə eyni zamanda onu da bildirib ki, əldə olunmuş razılaşmaya əsasən Azərbaycanın İrandakı səfirliyi tezliklə yenidən fəaliyyətə başlayacaq.